Hamıya salamlar. Bir aydan sonra xanım korreksiyə gəlib. Görək, cızılar necə qalıb. Super nəticədir. Cızılar olduğu kimi qalıb. Sağlama nəticəsi. Bu çapıqda görürsünüz. Buranı işləyəcəm. Xanımın sırf öz tükün rəngindədir. Yəni, saçın rəngi bizə vacib deyil. Əsas öz qaşın tükidir. Tam 100%-lik uyğunlaşıb. Əla sağlama nəticəsi. Yəni, heç bilinmir nəsə çəkilib qaşa. Sırf təbii qaşa oxşayır.